Bakıda yerləşən Evrahım tikinti materialları və kəndli bazarının yanması cəmiyyətdə xeyli sayda suallar doğurub. Bir sıra müxalifət partiyalarının nümayəndələri isə bu yanğınları hakimiyyət daxili oyun adlandırıb. Kanalonca müsahibəsində Yeni Azərbaycan Partiyasından seçilmiş deputat Milli Məclisinin üzvü Adil Mirzazadə bu fikirləri qeyd edən şəxslərə münaccimlik etməkdə ittiham edib. O qeyd edib ki, bu fikirlər daha çox auditoriya cəlb etmək üçün ortaya atılıb. Adil Mirzazadə bildirib ki, bütün özəl və dövlət qurumları məcburi qaydada yanğın təhlükəsizliyi ilə bağlı tədbirlərə cəlb olunmalıdır. Mənə növbəti dəfə müxaliflərin belə şərh qəribə gəlir. Sadəcə olaraq münəccimlik edirlər. Və məsələyə real qiymət verməkdənsə, öz təkliflərini verməkdənsə daha çox auditoriya cəlb etmək üçün əcaib-əcaib fikirlər sürürlər. Əlbəttə, son günlər baş verən yanğınlar onu göstərir ki, yanğın təhlükəsizliyi qaydalarına ciddi riayət etmək lazımdır. İstisnasız olaraq bütün obyektlər, bütün yerlər yanğın təhlükəsizliyi sistemi ilə təmin edilməlidir. Bilmirəm, qanunvericilik də var ya yox, təəssüf bilmirəm. Yoxdursa, bunu məcburi qaydada özəl obyektlərin və dövlət qurumlarının üzərinə qoymaq lazımdır. Bunu riayət etməyənlər isə böyük cərimə tətbiq etmək lazımdır. Çünki yanğın baş verdikdə resurslar məhv olur, insanlar iş yerlərini itirirlər, cəmiyyətdə gərginlik yaranır. Yəni, bu məsələdə bilirəm ki, yanğın təhlükəsizliyi qaydalarının yerinə yetirilməsi ciddi surətdə yoxlanılır. Görünür, daha ciddi etmək lazımdır. Cərimələr tətbiq etmək lazımdır və eyni zamanda yanğın təhlükəsinə əməl etməməyə nəyə gətirib çıxardığı barəsində sosial şartların həm telekanallarda, həm sosial şəbəkələrdə verilməsi ilə bağlı böyük görməsinə ehtiyac var. Və heç bir şübhəm yoxdur ki, müvafiq dövlət orqanları bu yanğınların həm səbəblərini, həm də gələcəkdə halların baş verilməsi üçün hansı tədbirlərin görülməsi ilə bağlı müvafiq araşdırma aparılır. Yanğın nəticəsində ziyan çəkmiş sahibkarlar ölkə başçısından və dövlət qurumlarından kömək istəyir. Aydın Mirzazadə qeyd edib ki, dövlət hər zaman vətəndaşının yanındadır. Dövlət həmişə vətəndaşının yanındadır. İstənilən halda. Biz bunu həm ayrı-ayrı yerlərdə təbii fəlakət baş verən zaman, diqlas ticarət mərkəzdə yanğın zamanı, və yaxud da ki, Lənkəranda və Gəncədə bir neçə il bundan əvvəl yaşayış binasının partlaması zamanı dövlət həmişə vətəndaşının yanında olur. Yəni, bu məsələ də həll olunur. Birincisi, mən çox istərdim ki, hər bir saat öz iş yerini sığortalasın. Çünki bu hadisə istənilən saatlərlə baş verə bilər. Bu təhsil ticarət mərkəzinin fəsadları saatlərlərimizin bəzilərini gec də olsa sığortalamağa məcbur etmədi. Digər tərəfdənsə bir problemin həll edilməsidir. Mən mətbuatdan izlədim ki, Evrohome-un sahibi bildirdi ki, həmin saatkarları uzun müddət icarə haqqı almayacaq və bununla da onların çəkdiyi ziyanları kompensasiya etməyə çalışacaq. Bu belədirsə, bu da variantlardan biri. İstənilən halda bugün Binəqədi İcra Hakimiyyəti bu məsələ üzərində ciddi işləyir. Hesab edirəm ki, yaxın günlərdə bu məsələ ilə bağlı son qərar alınacaq.